Şuşa şəhərində 33 ildən sonra ilk zəng çalınıb, 33 illik fasilədən sonra Şuşaya köçürülən ailələrin övladları Şuşa şəhər 1 saylı tam orta məktəbdə yeni tədris ilinə başlayıblar və yenidən qurulan məktəb 960 yerlik olmaqla 5 bloklu və 3 mərtəbəlidir. Müasir standartlara uyğun inşa edilən məktəb hər biri 24 şagird üçün nəzərdə tutulmaqla 40 sinif otağından ibarətdir və Şuşa məktəbində ilk dərs günündə Elm və Tədris Naziri Emin Əmrullayev də iştirak edib. Baxaq. Şuşa məktəbi Azərbaycan təhsil sisteminin, yəni təhsil sistemi üçün də bir önəmli tarixi bir yerdir, bir məkandır. Belə ki, bildiyiniz kimi, məhz Azərbaycanda ümumiyyətlə ilk dünyəvi məktəb məhz bu yerdə, bu şəhərdə, Şuşada olub. Eyni zamanda məhz bu gündən də, bəlkə də bu yerdən də Azərbaycanın təhsil tarixinin başlanmasını, müasir təhsil tarixinin belə deyək, başlanmasını çox önəmli bir mərhələsi Şuşa şəhəri ilə bağlıdır. Və məhz Şuşa işğaldan azad olunduqdan sonra Şuşa şəhərində təməli qoyulan ilk binalardan, səhv etmirəmsə də ilk bina olaraq, ilk binalardan biri də Şuşa məktəbi idi. Və bu məktəbin tikintisi, bilirsiniz ki, çox qısa zaman ərzində tamamlandı və məktəb tikintisi dövründə möhtərəm cənab prezident bir neçə dəfə ki, belə hadisələr çox azaldı olur və səhv olaraq xatırlamıram ki, eyni məktəbin tikintisi zamanı bu qədər diqqət və qayğı yəni göstərilsin və məktəb ən müasir standartlarla tikilərək bugün sizin ixtiyarınıza verilir. Mübaliğəsiz deyə bilərəm ki, Şuşa məktəbi bugün Azərbaycan tədris sistemində ən müasir və bizim arzu etdiyimiz məktəblər səviyyəsindədir. Amma bir məktəbi məktəb edən, biz həmişə bu sözü deyirik, məktəbin binası və onun içindəki avadanlıqlar deyil. Məktəb sizsiz. Yəni siz uşaqlarsınız, siz müəllimlərsiniz və bu məktəbin necə olması bu binadan daha çox sizdən asılı olacaq. Yəni siz necə oxusaz məktəb deyil olacaq. Ona görə ilk növbədə bizim şagirdlərimizə və müəllimlərimizə uğurlar arzu edirəm bu məktəbdə. İnanıram ki, Şuşa məktəbi Azərbaycan təhsil sisteminin ən öndə gedən, ən uğurlu məktəblərindən biri olacaq və Şuşa məktəbinin gələcək məzunları bu günə qədər Azərbaycan istər ictimai, siyasi, elm həyatında əlavə dəyər qatmış insanlar qədər, bəlkə ondan artıq da sizin Azərbaycanın inkişafına əlavə dəyər qatmaq imkanınız olacaq.